və xeyli təyinatların olması xəbəri də yayıldı Vasif Talıbovun. Həbs, daha doğrusu ona cinayət işi açılması xəbəri ilə bərabər. Nə baş verir? Müşahidələriniz nə deyir? Acun xanım, bilirsiniz ki, biz Naxçıvan mövzusuna hər zaman diqqətdə saxlayırıq. Bizim gündəlik iş fəaliyyətimizdə Naxçıvan qırmızı xətlə keçir. Çünki orada islahatlara da tam başa çatmayıb. Bizim o devletimizin də, xalqımızın da istədiyi hələ tam hasil olmayıb. Ona görə də Naxçıvan mövzusu bizim əsas baş mövzularımızdan biridir. Biz Naxçıvana diqqəti ona görə ayırmırıq ki, biz Naxçıvan bölgəsindənik, ora bizim vətənimizdir. Bizim hamımızın bir vətəni var, bu Azərbaycandır. Mənim üçün Lənkəran da eyni statusdadır. Quba da elədir, Gəncə də elədir. Hamısı mənim Azərbaycanımın bölgəsidir, torpağıdır. Həmçinin hamısı eyni əzizlikdədir. Biz təbii ki, Azərbaycanın hər yeri haqqında məlumatlar veririk, amma Naxçıvan strateji bir bölgədir. Biz bunu dəfələrlə demişik, ora Turanın qapısıdır. Ora Zəngəzur dəhlizi açılandan sonra Türk dünyasını qərbə, Avropaya bağlayacaq yeganə keçid nöqtəsidir. Bu baxımdan Naxçıvanda maraqların toqquşması prosesi gedir. Dəfələrlə demişik, 5-ci kolonun bağlı olduğu güc mərkəzləri Naxçıvanda heç bir dəyişiklik istəmirlər. Türkün orada güclü olmasını istəmirlər. Türkiyənin hakim mövqeyi yüksəlməsini istəmirlər. Azərbaycan dövlətinin hətta Naxçıvana çox ciddi nəzarət etməsini istəmirlər. Ona görə də biz Naxçıvan mövzusuna xüsusi diqqət yetiririk. Bizim məqsədimiz ondan ibarətdir ki, Naxçıvan Azərbaycanın strateji bölgəsi kimi gələcəkdə o üzərinə götürəcək funksiyanı yüksək səviyyədə icra edə bilsin. Naxçıvan Turanın qapısı rolunu oynaya bilsin. Zəngəzur dəhlizi açılandan sonra bizim bu keçid qapımız doğrudan da bir strateji bir nöqtə kimi əhəmiyyətini üzə çıxara bilsin. Bu baxımdan bizim Naxçıvana diqqət ayırmağımız təbiidir və biz bundan sonra da Naxçıvanı hər zaman diqqət mərkəzində saxlayacaq. Ona görə də Naxçıvanla bağlı baş verən bütün proseslər barədə məlumatlıyıq. Orayla tez-tez əlaqələrimiz var, dostlarımız var, müxtərəf Naxçıvanlar var ki, bizə tez informasiya verirlər, baş verən proseslər haqqında məlumatlar göndərirlər. Naxçıvanda ciddi islahatlar gedir, həm də xüsusilə kadr islahatları. Sevindirici aldı ki, Vasif Talıbovun dövründən qalmış, xüsusilə Seymur Talıbova bağlılığı ilə seçilən kadrların artıq vəzifədən uzaqlaşdırılması prosesinə başlanılıb. Bu çox müsbət haldır. Sağilər, qapı açanlar. Bəli, bəli. Yəni pivə süzənlər, nə bilim biz burada danışmışıq bu barədə. Çox danışmışıq. Onlar gedirlər. Onlar yavaş-yavaş gedirlər. Son təyinat olub bu gün. Bir vəzifəli şəxs tutduğu vəzifədən azad olub. Naxçıvanın Mədəniyyət Nazirinin müavini, nazirin vəzifələrini icra edən Həsən Kərimov tutduğu vəzifədən azad olunub. Onun yerinə nazir müavini, nazirin vəzifələrini icra edən şəxs Həsən Seyidov təyin olub. Həsən Seyidov bundan əvvəl Naxçıvan Musiqi Kollecinin direktoru vəzifəsində çalışıb, yəni musiqi sisteminin bu mədəniyyətin təhsilində olmuş adamdır. Yəni bu sahəni də bilir. Sonra mədəniyyət şöbəsinin, Şərur mədəniyyət şöbəsinin rəhbəri olub. Bilmirəm hansı səbəbdən o da vəzifədən uzaqlaşdırılan kadrlardandır. Yəni sonra o məşhur Şərurun yallısı ilə bağlı bir xalq qrupu vardı. Deyəsən o da onun dövründə yaradılmışdı ya da onun rəhbərlərindən biri idi. O, həmin onun dövründə müəyyən orada irəliləşlər olmuşdu. Sonra onu uzaqlaşdırmışlar və Naxçıvan Musiqi Kollecində Adil müəllim kimi fəaliyyət göstərdi. Onu artıq görünür o keçmiş xidmətlərini nəzərə alıblar. O yəqin ki idarəçilik təcrübəsi qiymətləndirilib və o nazir müavini təyin edib. Ümid edək ki bu ona göstərilən etimadı doğrulacaq və Naxçıvan mədəniyyətində bir ciddi bir irəliləyiş olacaq. Açığı Natəvan Qədəmovanın vəzifəsindən kənarlaşdırılmasından, azad olmasından sonra müavinin orada nazir vəzifələrini icra etməsindən başlaması Naxçıvanın mədəniyyət işlərində bir narahatlıq yaratmışdı. İnsanlar çox narazı idilər. Yəni, nə baş verdi? Elə Natəvan Qədəmova getdi, Seymur Talıbovun digər bir kadrı qaldı burada vəzifədə, Mədəniyyət Nazirliyini rəhbərlik eləyəcək, Mədəniyyət məsələlərini idarə eləyəcək. Yəni, insanlarda bir narazılıq var idi, çünki insanlar haqlı idilər. Heydər bəy də onu dəmirliydi yazmışdı, çünki vəzifədən getmirdi bir şəkildə. Getmirdi, onu zorla uzaqlaşdırdılar. Bakıdan qovurlar, bacadan girirdi. Yəni, bu baxımdan bu kadr islahatları çox təqdir olunasıdır.
Bundan əvvəl də müəyyən islahatlar aparılıb. Sizə deyim ki, son vaxtlar Naxçıvanın təhsil sektorunda da ciddi kadr islahatları aparılır. Mən deyərdim ki, bir elə təhsil naziri Rəhman Məmmədov qalıb orada. Qalan hamını demək olar ki, azad eləyiblər ya dəyişiblər. Təhsil şöbələrin müdürləri azad olunubdu, Şərurun təhsil şöbəsinin müdürü azad olundu, sonra Babəkin təhsil şöbəsinin müdürü vəzifəsindən azad olundu, təhsil nazirliyinin özündə şöbə müdürləri, sektor müdürləri vəzifəsindən uzaqlaşdırıldı, nazir müavini vəzifəsindən uzaqlaşdırıldı. Yəqin ki, yəni təmizləmə gedir. Təmizləmə gedir. Yəqin ki, o nazirin rəhbərliyi də dəyişdiriləcək. Yəqin ki, yaxın müddət ərzində yerinə təyin olunan, həmin o çıxarılan vəzifəli şəxslərin yerinə təyin olunan kadrlar da bir neçəsi var ki, mən şəxsən tanıyıram, ümid vericidir. Məsələn, Şəhər rayon təhsil şöbəsinə Əli Mehdiyev adlı bir təhsil işçi təyin ediblər. O zamanında, Vasif Talbovun dövründə hələ Şəhər rayonunda fəaliyyət göstərən fizika-riyaziyyat təmalı liseyin direktor olmuşdu. Çox müsbət fəaliyyəti vardı və o təhsili doğrudan da o təhsil kimi idarə eləmək istəyirdi, biznes marağına çevirmək istəmirdi və işlətmədilər. Yaxşı da nəticələri vardı o liseyin. Çox yaxşı nəticələri vardı, bəli. Və onu nə edilər? Dərhal dedilər ki, yox, bizə təhsilçisi lazım deyil, bizə biznesmen lazımdır. Bizə biznesmen lazımdır, bizə sahibkar lazımdır ki, oradan pul qazansın, gətsin versin Seymur Talıbova. Yəni, ona görə də onu dərhal uzaqlaşdırdılar. O, hətta Naxçıvandan köçüb Bakıya gəlmək məcburiyyətində qalmışdı. Burada səhv etmirsə kirayədə yaşayırdı. Burada bir Bakı şəhərindəki məktəblərin birində direktor müavini vəzifəsində çalışırdı, imtahan vermişdi. Keçmişdi, qəbul olmuşdu və o çalışırdı. Onu dəvət ediblər, Şəhər rayon təhsil şöbəsindən müdür təyin ediblər. Mən ümid edirəm ki, çox böyük effekt olacaq, çox yaxşı effekt olacaq. Belə bu cür kadrların seçilib, aparılıb yerləşdirilməsi təqdir olunasıdır. Yəni, doğrudan da bu gələcəkdə müəyyən o ümidlər verir. Amma indi bugün orada qalan kadrların o sabotajlı komanda üzvləri ki var, bunlar artıq ciddi problem yaradırlar, narazılıqlar yaradırlar. Biz bu dəfələrlə danışmışıq. Bunların başında Ali Məhz sədrinin vəzifələrini icra edən Azər Zeynalov dayanır. Bunların başında Ali Məhz'in aparat rəhbəri Ülvi Hüseyni dayanır. Yəni bu adamlar sabotajla məşğuldurlar və bu adamlar sanki özlərini elə aparırlar ki, Naxçıvanın yeni rəhbərliyinə elə bunlardan sədaqətli adam yoxdur, bunlardan vicdanlı adam yoxdur, elə bunlar zamanında Vasif Talovun zülmünə məruz qalan adamlar olublar. Bunlar necə zülmə məruz qalıblar ki, bunların, nə bilim, axı, Şahbuzun dağ kəndlərində villaları, nə bilim, şəhərdə neçə dənə mənzilləri, bahalı maşınları, Talbon vaxtında qılınçların dalı da kəsirdi qabağda. Yaxşı, indi bunlar necə zülmə məruz qalıblar? İndi təbii ki, o... İndi də qılınç dalı qabağı kəsmə məsələsi var. Kəsir, bəli, bəli. İndi həmin o sabotajlı komanda ki var, Vasif Talbonun komanda üzvləri, onlar artıq ciddi problemlər yaradırlar. Hətta müstəqil media baskı istiqamətində də əməli fəaliyyətə başlayıblar. Məsələn, bizim paylaşdığımız, deyək ki, statusları bəyənən, şərh yazan, nə bilim axı, bizə hansısa formada informasiya göndərmək istəyən adamları orada cəzalandırmaq istəyirlər. Nə bilim axı, polisə müraciət edirlər, prokurorluğa müraciət edirlər. Məsələn, Ülvi Hüseynli bu yaxınlarda Naxçıvan prokuror orqanlarına müraciət edib, bir qadını prokurorluğa verib, özdə o qadın ki, o qadın bunun Naxçıvan Dövlət Universitetindən müəllimi olub. Ulan dərimiz nə deyirdi? Deyirdi, müəllimə hörmət göstərmək lazımdır. O nümunə Heydər Əliyevdir. Mən xatırlayıram ki, şəkil məsələsinə görə. Bəli, mən xatırlayıram da o məsələyə gəlir. Mən xatırlayıram 2002-ci ildir, səhv etmirəmsə, ümummilli liderimiz Naxçıvana səfər edəndə Olimpiya İdman kompleksinin açılışında öz müəllimi Lətif Hüseynzadəni yanında çağırdı, yanına getdi. Yəni çox böyük belə diqqət göstərdi. Ümumiyyətlə Heydər Əliyev müəllimlərinə böyük ehtiramla yanaşırdı. Cənab Prezident də müəllimlərə böyük ehtiramla yanaşır. Ümumiyyətlə, müəllim aydındır, müəllim öyrədəndir. Müəllim sənə qələm tutmağı öyrədib, yazı yazmağı öyrədib. Sən sənə yazı yazmağı öyrədən, qələm tutmağı öyrədən müəllimini prokurorluğa şikayət edirsən, həbs elətdirmək istəyirsən. Bu qədər... Motiv? Motiv? Motiv heç nə. Tamamilə absurd bir motiv. Güya ki, bunun ardası şəkilini çəkib, mən inanmıram kimsə onun şəkilini çəksin. Yəni, bir də ki, sən 100 nəfərin iştirak olduğu deyək ki, bir restoranda gedib oturmuşsan, yemək yemsən, kimsə şəkilini çəkəndə sən də düşmüşsən, kimsə də onu paylaşıb. Bu nə deməli şeydir ki, sən evində gəlib sənin şəkilini çəkməyiblər, sən deyək ki, qapalı məkanda şəkilini çəkməyiblər. 156-cı maddə var, şəxsiyyətin toxunulmazlığı. Nə deyir? 156-cı maddədə deyir ki, cinayət məcələsində. Deyir ki, şəxsi həyatın
sirrini təşkil edən məlumatların yayılması qadağandır. O məsuliyyət yaradır. İndi 100 nəfərin içində gedib oturub çörək yemək hansı sirdən söhbət gedir ki? Biz onun deyək ki, hansı sirr? O şəkili mən yaymışam. Tamamilə başqa bir istiqamətdə mənə gəlmişdi. Mən də yaymışam. Yaymışam, düz eləmişəm. Niyə yaymışam? Mən də sual vermişəm ki, hörmətli Ülvi Hüseynli, zəhmət olmasa Naxçıvan Ali Məclisinə göndərdiyimiz sorğulara cavab verin. Çünki mən Naxçıvan Ali Məclisinə 2 dənə sorğu vermişəm, heç birinə cavab verməyiblər. Vasif Talıbov sayağı. Çünki bunlar Vasif Talıbovun havası bunların elə başındadır. Bunlar deyirlər bəlkə Azərbaycan mediasına cavab vermir. Gündə biz Azərbaycanın dövlət orqanlarına ondan çox sorğu veririk. Azərbaycan cavab verməməyin özü cinayət. Əlbəttə, media haqqında qanunun pozulmasıdır. Evet. Azərbaycan Daxili İşlər Nazirliyinə sorğu veririk. Yarım saat cavab verirlər. Eşad müəllimə Allah can sağ versin. Allah ömür versin. Burdan salamlar Eşad Hacıyevi. Yüksək səviyyədə şəxsən əlaqə saxlayırıq. Gecə saat 11-də əlaqə saxlayırıq. 12-də zəng edirik. Facebookda yazı yazsan özü axtarır. Bəli. Mənim dəfələrlə özü zəng. Məsələn, bugün Səfər Bəli və Hərbi Xidmətə çağırışda dövlət xidmətinə. Orada da bir sağlamlaşma gedib. Həqiqətən mən çox təqdir edirəm. Alqışlayıram bu məsələni. Bugün sorğu vermişik Aygün xanım. Bir saat keçməyib bizim sorğumuza cavab veriblər, özdə verdiyimiz suallara da obyektiv şəkildə cavab verilib və biz onu yaymışıq. Yəni, Azərbaycanda belə bir təcrübə yoxdur ki, verilən sorğuya cavab verilməsin. Naxçıvan Ali Məclisinə sorğu verir, cavab vermirsən. Biz də səhər restoranda oturduğun yerdə şəklini paylaşırıq, deyirik ki, əziz Özüm Hüseynli, zəhmət olmasa bir istirahatından baş ayıl, bir keç bir işlə də məşğul ol, keç bizim sorğularımıza da cavab ver. Bu bir tənqiddir. Bundan yana kimisə prokurorluğa vermək falan, bu bilirsiniz nədir? Bu sadəcə olaraq mənim açıq deyəcəm, Vasif Talıbovdan təlimat alıblar. Köhnə komanda özüvləri Vasif Talıbovdan təlimat alıblar. Deyirlər ki, artıq boşluq yaranıb, indi biraz müəyyən o proseslər baş verdi, Eydər Oğuzla bağlı məsələlər, düzdür, əlaqələndirmək doğru çıxmır, amma hər halda insanlara təsir eləyir. Məsələn, Eydər Oğuzun dırnaqarası cəzalandırılması, o haqsız cəzalandırılması. Cəzalandırma deyir, həmin o qrup özünü ifşa eləyir. Bəli, doğrudur. Özünü ifşa eləyir. Yəni, bunlardan biraz ilham alaraq, güc alaraq, bunlar da deyirlər ki, biz buradan da Tural Səfərova hücum eləyək, Acun Muradxanlı hücum eləyək, bu baş verməyəcək, bu mümkün olmayacaq, bacarmayacaqlar. Vasif Talıbov necə bacarmadı, onun komanda özləri də bacarmayacaq. Vasif Talıbov necə uzaqlaşdırıldı, onun komanda özləri də uzaqlaşdırılacaq. Məni sadəcə olaraq narahat eləyən odur ki, bu proseslərə Naxçıvanın yeni rəhbərliyi göz yumur, yummamalıdır. Biz hörmətli Fuad Nəcəflini həmişə burada müsbət qiymətləndirmişik. Həqiqətən də müəyyən o uğurlu gedişləri var. Naxçıvanda dedi ki, azad sözü artıq diqqət eləyirlər, azad fikirdə hörmət qoyurlar, insanlara şərait yaradırlar, insanlar sözünü desinlər. Bir tərəfdən Fuad Nəcəfli bu şəraiti yaradır, o birisi tərəfdən Vasif Talıbovun köyünə komanda özləri. Cəmaatın ağzını yummaq üçün bu cür yollara əl atırlar, bu biabırçılıqdır. Bu çox ciddi nəzarətə götürülməlidir bu məsələlər. Belə olmaz. Yəni, bu, yenə deyirəm, Vasif Talıbovun hansısa bir kanalla ötürdüyü tapşırıqdır, informasiyadır. Tapşırıq alıblar ki, bunu belə etmək lazımdır. Nə vaxt aktuallaşır bu məsələlər? Vasif Talıbov sosial şəbəkələrdə aktuallaşdırıldıqdan sonra ki, ay Vasif Talıbov geri qayıtmalıdır, ay Naxçıvanda hər şey belə pisdir. Ya altdan birinci yazıblar. Ay Naxçıvanda hər şey pisdir, ay Naxçıvanda işinə dəyişmədi. Naxçıvanda bundan sonra vəziyyət nə qədər pis olsa da, Vasif Talıbovun dövründən pis olmayacaq. Mən bunu tam səmimliklə deyirəm. Tam belə necə deyim, belə ürək açılığından deyirəm ki, Naxçıvanda heç vaxt vəziyyət Vasif Talıbovun dövrünün pis olmayacaq. Vasif Talıbov Naxçıvanı tamamilə məhv eləmişdir, dağıtmışdır. İndiki yeni rəhbərlik çalışır ki, Naxçıvandakı o problemləri yavaş-yavaş aradan qaldırsın. Bugün Naxçıvanda bir böhrən idarə etməsi var. Faktdır. Vasif Talıbov böhrən yaradır və bugün Naxçıvan yeni rəhbərlik böhrəndən çıxmaq üçün hansısa adımlar atır. Amma bu adımlar atılanda, bu işlər görüləndə Vasif Talıbovun köyünə komanda özlərinə o qədər də ehtimat göstərilməməlidir. Onlar öz maraqları naminə yanlış istiqamətləndirəcəklər yeni rəhbərliyi, yanlış yönləndirəcəklər və bu da sonuçda yeni rəhbərliyi olan ehtimat və inamı azaldacaq. Yəni, bu məsələlərə biz çox ciddi önəm verməliyik. Yəni, bu baxımdan mən bir daha qayıdıram o fikrimə ki, Naxçıvanda aparılan kadr islahatlarını dəstəkləyirəm, alqışlayıram və ümid edirəm ki, Vasitabovun digər komanda özləri də uzaqlaşdırılsın və sağlam kadrlar gətirilsin ki, biz Naxçıvanda aparılan islahatların tam başa çatdırılığını müşahidə edəm.